qrip virusu da qorunmaq üçün ilk növbədə pandemiya vaxtında heç birimizin sevmədiyi, amma hər birimizin məcbur taxmalı olduğu tibbi maskadan istifadə etmək məsləhət görülür və immun sistemini gücləndirən C vitamini ilə bol olan, dəmir ilə bol olan meyvələrdən istifadə etmək məsləhət görülür və çalışın gün ərzində minimal olaraq 3 litr maya qəbul edin, boyunca maya qəbul etmək lazımdır. Əgər özünüzdə artıq bu virusun ağırlaşmasını hiss edirsinizsə, bədən hərarətinin yüksəlməsi, baş ağrılar, burun axıntısı, öskürək kimi əlamətləri özünüzdə görürsünüzsə, bu zaman terapevtik həkimlərə yaxınlaşaraq profilaktik olaraq infüzyon terapiya, vitaminoterapiyadan istifadə edə bilərsiniz. Əgər öskürək sizi daha çox narahat edirsə, bu zaman bəlğəm yumşaldıcı mukolitik dərmanlardan və yaxud da antibakterial, antiviral preparatlardan qəbul edə bilərsiniz. Əlbəttə ki, bunların istifadəsi həkim məsləhəti və göstərişi altında olmalıdır. Məsləhətim odur ki, əgər bu virus infeksiyasını əlamətlərini özünüzdə hiss etdikdən sonra bu prosesin kəskinləşməsinin qarşısını almaq üçün daha tez tərbənəsiz və daha tez həkimə müraciət edəsiniz. Əgər bu ağırlaşmalar davam etsə və daha çox ağırlaşmalar olsa, viral pneumoniya və başqa ağırlaşmalarla rastlaşa bilərsiniz. Dediyim kimi, yekun olaraq bunu da qeyd etmək istəyirəm. Qrip virusundan qorunmaq üçün qeyd etdiyim qaydalara əməl etməyiniz tövsiyə olunur. Sağ olun, sağlam qalın. Videoyu bəyənməyi və kanala abunə olmağı unutmayın. Maraqlı paylaşımlar olacaqdır. Əgər sizin də istədiyiniz və sizə maraqlı olan hər hansı bir suallarınız varsa, yorumlar bölməsindən yaza bilərsiniz, mən onları cavablandırmağa çalışacağım. Video şəklində olsun və yaxud da ki, yazılı şəkildə olsun və Instagram üzərindən mənə əlaqə yarada bilərsiniz. Sağ olun, sağlam qalın.